Torpaqlarımızın işğaldan azad olunması qələbə münasibətilə xalqımız bayram sevinci yaşayır. Ötən gün bütün Azərbaycan tarixi zəfər gününü böyük coşku ilə qeyd etdi. İnsanlar küçələrdə, parklarda yürüyüş keçirib bir-birini təbrik edib sevinclərini bölüşdülər. Amma unutmamalı olduğumuz COVID-19 kimi təhlükəli virus hələ də mövcuddur. Yaşadığımız hisslər bizə bu virusla mübarizə məqsədi ilə tətbiq olunan 3 qızıl qaydanı unutturmamalıdır. Bu günlərdə böyükdən kiçiyə hər kəs qələbə xəbərinə sevinir və tarixi zəfərimizi qeyd edir. Bildiyimiz kimi dünyanın cəngini alan koronavirus infeksiyası ilə mübarizə aparırıq. Ölkəmizdə bu virusdan ölənlərin sayı artıq 900-ə yaxındır. Virusa yoluxma statistikasında da rəqəmlərin sürətlə yüksəlməsinin şahidi oluruq. Tibb Universitetinin dosenti həkim Sədrəddin Atakişzadə deyir ki, virusa yoluxma sayındakı artımın səbəbi birbaşa olaraq bəzi insanların qoyulan qaydalara əməl etməməsindədir. Koronavirus infeksiyası havadamcı infeksiyası olduğuna görə əsasən insanların yaxın olduğu bir yerdə kütləvi yığışdığı yerlərdə havadamcı infeksiyalarının yoluxma ehtimalı daha çox olan yerlərdə bu xəstəliklər yoluxa bilər. Əgər aparılan müayinələrin sayı azdırsa, 5000-ə qədər olursa, cavab müsbət çıxan, pozitiv olan xəstələrin sayı da az olur. Həkim həmçinin qeyd edir ki, bədən müqavimətimizi möhkəm tutmalıyıq. Əks halda bizə nə maska kömək ola bilər, nə də ki sosial məsafə. Bu səbəbdən bizdən tələb olunan qaydalarla bərabər əməl etməli olduğumuz digər məqam immunitetimizdir. Təbii qidalara daha çox üstünlük vermək lazımdır. Meyr, meyvə, göy-göyərti daha çox istifadə etmək lazımdır ki, insanların daxili immun sistemi daha çox inkişaf etmiş olsun. Əks təqdirdə öz başına ev şəraitində aparılan müalicələr, istifadə edilən antibiotiklər insanların immun qabiliyyətini daha çox zəiflədir. Bu da xəstəliyin ağır formasına gətirib çıxardır. Unutmayaq ki, COVID-19 virusuna qalib gəlmək artıq bizim borcumuzdur. Bunun üçün isə vətəndaşın məsuliyyətli olması vacib faktorlardan biridir. Koronavirus infeksiyasının günü-gündən yüksələn statistikası məsuliyyətsizlik edən vətəndaşlar üçün həyəcan təbiri olmalıdır. Qeyd edək ki, görəcəyimiz tədbirlər koronavirusa yoluxduqdan sonra aparacağımız mübarizədən çətin və ağır deyil. Əkbər Əlizadə, Şəhriyar Əhmədli, Əhməd Məmmədov, ATV Xəbər.